Bugünkü turumuzdan çoxlu sayda təsiratlarım var. Yeməklər, sinagoglar, Dağlı Körpüsü, mənzərə, möhtəşəm yeni təbiət, çox vurulmuşam, çox məmnunam. Biz bugün burada yeni bir məhsul göstəririk, blogerləri çağırmışıq, media işçiləri çağırmışıq və onlara təqdim edirik ki, onlar artıq bunun haqqında bir məlumatlı olsunlar və öz oxucularını məlumatlandırsınlar. Əsas turumuz bugün Dağ Yahudilər mətbəxidir. Biz onu qırmızı qəsəbədə keçirdirik. Burada unikal bir öz onlara məhsus bir yeməklər var və biz artıq bu usta siniflərin başlamışıq, göstəririk necə yemək bişirirlər. Biz artıq bir neçə aydır Qusar mətbəxini təqdim edirdik bizim klientini, müştəri demək, turistlərimizə şəhərdən gələn hələlik daxili bazar üçün edirik. Bu ayın axırında isə biz başlayacaq burada artıq turları satmağa turistlərə və hazır qruplar gələcəklər, eyni proqramla tanış olacaqlar və buranın mətbəxini dadacaqlar. Bir gecə qalırıq biz oteldə, ondan sonra səhər zavtrak edirik, tradisionlu səhər yeməyi və qayıdırıq Bakıya. İki günlük turdur, bir gecə, iki gün. Biz hal-hazırda çalışırıq ki, Qırmızı Qəsəbəyə və bizim muzeyimizə nə qədər mümkündür çox, o qədər də influensləri, blogerləri və turistləri cəlb eləyək. Bugünkü tur ümumiyyətlə hələ qutarmayıb, hələ də keçir, amma mənim üçün bir açılış idi. Biz həmişə, mən özüm snowboard sürənəm və Şahdağa hər zaman, əlbəttə ki, buradan keçirik, amma Qırmızı Qəsəbə adlı bir yerdəyik, Krasnaya Slobada və inanırsınız, mənim üçün həm yan açılışdır da bu yer. Mən burada axırıcı dəfə 15 il bundan qabaq olmuşam, 15 il, 14 il bundan qabaq olmuşam, amma indi elə bir təzə bir yerlər kəşf eləyirik burada, həm mətbəxi təzə bir mətbəx kəşf elədik bugün burada. Və tur Fərxad Aşırbeyli tərəfindən yaradılıb, Zeytun Bağları sponsorluğu ilə. Möhtəşəm, çox maraqlıdır. Çox maraqlı və maraqlı insanlar var. Hamısı da yiyib içib, hazırdır. Bəli, mən buradayım, maraqlı insan. Fərxad Aşırbeyli, bəli. Yenə də sabahki günü də gözləyirik, yalnız ki, sabahki gün daha da möhtəşəm olacaq. Və ən əsasdakı biz təbiətdəyik. Biz təbiət sevərik və belə bir turun təbiətdə olmağı möhtəşəm istərdi. Sizə də təşəkkürlər. Azərbaycan unikal bir ölkədir. Burada bir çox xalqlar, bir çox dinin icmalı nümayəndələri yaşayır və bugün Qırmızı Qəsəbədə olmaq çox maraqlıdır. Çünki biz Qırmızı Qəsəbənin tarixi və etnoqrafiyası ilə tanış olmaqla yanaşı, eyni zamanda milli mətbəxi ilə tanış oluruq. Və düşünürəm ki, bu cür turların davamlı olması həm bölgənin inkişafına, həm də ki, digər yəni burada olmayan insanların buranın özəlliyinə və buranın mətbəxi ilə tanış olmaları üçün çox maraqlıdır. Və irəlidə Qasa Turizm Mərkəzi kimi buranı görə bilirəm. Çünki biz öyrəşmişik, ağız tamımız eyni bir istiqamətdə olsa, amma fərqli tamlar datdıqca və fərqli mətbəxlər datdıqca bir növ həmin icmanın da yaşayışına toxunmuş oluruq. Çox gözəl turdu, çox razı qaldım.